Uşaqlar, onlar bizim sabahımız, ümidimiz, gələcəyimizdir. Gözlərində sevinç, gülüşlərində həyat var. Amma bəzən bu gülüşlər susur. Bu gözlər əbədi yumulur. Heç bir uşaq qorxaraq yuxuya getməməlidir. Heç bir uşaq aclıqdan, xəstəlikdən, müharibədən, zorakılıqdan əziyyət çəkməməlidir. Çünki onların tək ehtiyacı sevgidir, təhlükəsizlikdir, qayğıdır. Bugün dünyada minlərlə uşaq təhlükə altındadır. Onların günahsız həyatı cəmiyyətin susqunluğuna qurban gedir. Onlar ölmedi, biz getirdik. Bir uşağın gözündə qorxu varsa, dünya rahat yatmamalıdır. Onun son baxışı vicdanımıza yazıldı. Susmaq zülmə ortaq olmaqdır. Uşaq ölümlərinə son. Amma biz susmamalıyıq. Bu video bir çağırışdır. Uşaqların yaşamaq haqqını xatırlatmaq üçün, onları qorumaq, onlara daha yaxşı bir gələcək vermək bizim borcumuzdur. Hər bir addım, hər bir səssiz dua, hər bir paylaşım bir uşağın həyatını dəyişə bilər. Unutma, uşaqlar ölür, çünki dünya laqeyddir. Gəlin bu laqeydliyi birlikdə qıraq. Onların gülüşü sönməsin deyə birləşək, səs olaq, dəyişək. Uşaqlar ölməsin, çünki yaşamaq onların da haqqıdır.